Salam hörmətli izləyicilər, mən hazırda Qaraçıxurdayam və gördüyünüz bu mədəniyyət Qurban Abbasov adına mədəniyyət sarayında hal-hazırda deməli Milli Məclisin deputatı necəsə Qaraçıxur Yeni Günəşlidən hansısa saxta yollarla seçilmiş Fərəc Quliyevin görüşüdür seçicilərlə, halbuki oradakı seçicilər heç biri bu əhalidən, ərazidən deyil, haradansa yığıb gətiriblər. Biz bir insanın hüququnu müdafiə edəməliyik. Biz beynəlxalq təşkilatlarda 1-400 min qovulmuş insanımızın da hüququnu müdafiə edəməliyik. Əslində olan zor mədəniyyətdə işlədilən Hər biri, hər biri suyu təkil edək, qanada sal təkil edək, işıqlar təkil edək. Hər bir məktubumda, hər bir müraciətində cavab verdim. Aktiv olduğuna görə, mən deputatımla fəxr edirəm. Cənab prezidentim deyil, mən hər bir Azərbaycanın deputatıyam. Deməli, prezidentiyyəm, deputatımız da hər birimizin deputatımız da olmalıdır. Onu başarmalıyam. Evlərdə oturub, kimsə satmaq, bilib satmalı deyil. Əgər xanımlardan soruşaq. Salam xanım. Xanım görünür. Necəsiz? Siz kimi görüşünə gəlmişdiniz? Nə deyirlər? Yox, biz xanımlardan istəyirik öyrənək ki, bunlar kimi görüşünə gəlmişdi. Bizim gözəl bibimizdən. Bibi, kimin... Ay, nə qaçsınız? Kimin görüşünə gəlmişdiniz? Yox, sağ olun. Xanım, siz kimi görüşünə gəlmişdiniz? Bunlar hamısı öyrədilmiş adamlardır. Bibi, siz kimi görüşünə gəlmişdiniz? Biz var, bilmədik. Bilmədik, nə bilim, nəyə gəlmişdiniz? Bibi, nə yaxşı gəlmişdiniz? Nə bilim, cəmat gəl, mənə gəlmiş. Haradan gəlirdiniz bəs? Bulvardan. Bulvardan? Çox maraqlıdır. Bibi, haradan gəlirsiniz? Biz içərdən. Neyini idiniz içərdən? Oraya deputatlığa görə getmişdim. Kim idi deputatınız? Rəcəb Quliyev. Bibi, necəsiniz? Çox sağ olun. Haradan gəlirsiniz? Bibi, salam deyiz, gələk. Seçkimiz üçün bizə lazım olanı seçməyə, razılıq verməyə. Bibi, salam, necəsiniz? Siz hara gəlmişdiniz? Gəl, gəl, gəl. Bibi, salam. Hara gəlmişdiniz? Biz gəlmişdik səsimizin çoxluğuna səs verməyə ona görə. Bu gün səs vermə deyil də? Səs verməyə yox, yəni parlamentinə görə də yaxşı səs çoxluğuna görə çox olsun. Bu gün səs gəlmişdik də, bilmək. Salam, salam. Yaxşı, yaxşı. Gəl burada, elə bibilərdən misin? Necəsiz xanım? Yaxşı. Necə bir ay oldu? Bu Surahara yanındır və Qaraçıxurdan deputatlıq seçilir. Nizami Ağa. Mən belə qulaq açmağa gəlmişəm. Qaraçıxur sakinindən sonra soruşur. Mənim ixtiyarım yoxdur qulaq açmağa. Qulaq açmağa. Maraqlanıram. Dövlət üçün, millət üçün nə gün ağlayacaqlar, millətə nə vəd verirlər, nə eləyəcəklər? Bildim. Yəni bu deputatın sizin rayonuna heç bir təsir edici qüvvəsi yoxdur. Yox, yox, yox. Yox. Elə belə maraqlanıram. İctimaiyyətdə çıxmaq lazımdır, görmək lazımdır. Çox gözəl. Problem var, uşaq pulu verilmir. Pensiyalar azdır. Sokağın rəhbəri Rövnəq Abdullayın oğlunun 2 milyonluq saatini uğurlayıb və bilinmir ki, o pullar haradandır. Bir dəfə də olsun, hansı deputat bu millətin dərdini Milli Məclisə səsləndirib? Fakt olaraq, yəni bu... Eşitməmişik də, yəni səsləndirən olmayıb. Niyə səsləndirməyib? Niyə səsləndirməyib? Artıq məni danışdırma. Məni danışdırsın, sonra məni də ora salıcaqlar. Deməli, siz edirə verirsiniz ki, bu ölkədə danışan
Danışan, dərinə keçmə də. Danışan nə? Dərinə keçmə. Danışan yanı kesirlər. İndi görsən mənim səsimi verəcəksən, mən elə bir şeylər danışaram. Danışın. Verəcəksən. Danışın. Verməyəcəksən, kesəcəksən. Danışın. Mən Bakılıyam. Mən Naxçıvanlı deyiləm, yəni Bakılıyam. Siz deyirsiniz ki, nəsə belə... Yəni ki, sözümü deyən insanım mən, deyə də bilirəm, demişəm də. Yəni ki, qorxmuram, bir can Allaha borcluyam, nədən qorxacağım? Uzun ömür, can sağlığı.